Salam dəyərli izləyicilərim, kanalıma hoş gəldiniz. Xanəndə Alma xanım Məhmədli sosial media hesabında yeni paylaşım edib. Paylaşımda Alma xanımın nişanlısı da yer alıb. Alma xanımın bu fotosu izləyicilər tərəfindən maraqla qarşılanıb. Paylaşımı qısa zaman ərzində çox sayda bəyəni və şərh gəlib. Qeyd edək ki, Alma xanım şair Vüqar Əhmədlinin övladı, müğənni İzzət Bağırovun bacısı qızıdır. Xanəndə Astibinin solistidir.